Ermənistan Silahlı Qüvvələri Azərbaycan aviasiya vasitələrini Zenit raket kompleksi ilə vurmaq istəyib. İyunun 12-sində səhər saatlarında cəbhənin Füzuli istiqamətində Azərbaycan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələrinin planlı tərim uçuşları həyata keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, bu zaman Ermənistan Silahlı Qüvvələri OSA Zenit raket kompleksini tətbiq etməklə aviasiya vasitələrimizi vurmağa uğursuz cəhd göstərib. Zenit raket kompleksindən buraxılan 2 ədəd raket hədəfə dəyməyərək havada partlayıb. Bu hərbi pilotlarımızın ustalığı və aviasiya vasitələrimizdə quraşdırılmış müasir cihazlar sayəsində digər tərəfdən isə düşmənə məxsus hərbi texnikanın köhnə və keyfiyyətsiz olması, onun idarə olunmasına təhkim edilmiş döyüş heyətinin isə hazırlıq səviyyəsinin aşağı olması nəticəsində mümkün olub. Düşmən tərəfdən buraxılan raketlərdən birinin hərəkət trayektoriyası və hədəfdən yan keçməsi anı aviasiya vasitələrimizin təlim uçuşlarının çəkişlərini həyata keçirmək üçün havaya qaldırılan pilotsuz uçuş aparatımız tərəfindən qeydə alınıb. Avropa Şurası Nazirlər Komitəsinin 4-6 iyun iclasında Avropa İnsan Hüquqları Məhkəməsinin Azərbaycana qarşı seçki hüquqlarının pozuntusu yönündə qəbul etdiyi qərarların icra vəziyyətini müzakirəyə çıxarıb. Nazirlər Komitəsi Azərbaycan hökumətinin seçki qanunvericiliyinin və təcrübəsini konvensiyanın tələblərinə uyğunlaşdırmaq üçün konkret addımlar atmağa çağırıb. 2017-ci ildə dövlətə xəyanətdə ittiham olunaraq işgəncələr nəticəsində ölən hərbiçilərin ailələri Müdafiə Nazirliyi məhkəməyə verir. Ailələr bu qərarı mərhum zabit Səxavət Bünyatovun xanımı Nazirliyi məhkəməyə verərək 200 min manat kompensasiya tələb etdikdən sonra veriblər. İyunun 12-sində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Reallıq info saytının baş redaktoru İkram Rəhimov 5 il 6 ay həbsə məhkum edilib. O, cinayət məcəlləsinin 182.2.2-ci maddəsi ilə təqsirli bilinib. Rəhimov özünü təqsirli bilmir. Hökmdən öncə məhkəmədə son sözünü deyib ki, həbsdə olmasının səbəbi cinayət törətməsi yox, prezidentin köməkçisi Əli Həsənov və onun adamlarının maraqlarına toxunması, dövlət büdcəsindən mediaya ayrılan pulların mənimsənilməsi barədə araşdırma yazılarıdır. Xəbərman.com saytının redaktoru Polad Aslanov ölkədən çıxarkən sərhəddə saxlanılıb, evində axtarış aparılıb, telefon və kompüteri müsaidirə olunub. Bu barədə hüquq müdafiəçisi Oqtay Gülalıyev məlumat yayıb. Hüquq müdafiəçisi qeyd edib ki, hazırda Polad Aslanov və ailəsi ilə əlaqə saxlamaq mümkün deyil. Bəzi mənbələr onun DTX əməkdaşları tərəfindən saxlandığını və hazırda həmin idarədə olduğunu bildirirlər, deyə Oqtay Gülalıyev bildirib. Polad Aslanov tənqidi yazılardan sonra keçən il Naxçıvana hərbi xidmətə aparılmışdı. Bir illik xidmətdən sonra bir neçə ay öncə təxris olunub. Ermənistan sabiq prezidenti Robert Kosaryanın vəkilləri baş nazir Nikol Paşinyana qarşı qaldırdıqları şərəf və layiqətin alçaldılması ilə bağlı ittihamları geri götürüblər. Vəkillər qarşı tərəfin izahatı ilə razı olduqlarını və iddianın səbəb olduğu Nikol Paşinyanın sonuncu bəyanatının Robert Kosaryana aid edilmədiyini bildiriblər. Azərbaycanla yeni sazişin əldə edilməsi Avropa İttifaqının əsas prioritetlərindən biridir. Bunu Avropa Qonşuluq Siyasəti və Genişlənmə Danışıqları üzrə Avropa İttifaqının komissarı Yohannes Hahn deyib. Komissar bildirib ki, bu saziş tərəflər arasında intensivləşən əməkdaşlığın göstəricisi olacaq. Start. Azərbaycan Avropa İttifaqının əsas tərəfdaşlarından biridir. Bizim üçün önəmlisi Azərbaycanda iqtisadiyyatın diversifikasiyası sahəsində səylərə dəstək verməkdir. Ötən il Azərbaycanda informasiya texnologiya sektoru 9% artıb. Biz bu artımı dəstəkləməyə davam edəcəyik. Ümid edirəm ki, Azərbaycanla Avropa İttifaqı arasında yeni saziş çox yaxın zamanlarda imzalanacaq. Statın sonu.